Sankt-Peterburg'un Lidovy Dvorets kompleksində təntənəli qala konsert keçirilib. 100 illik dostluq adlanan proqram ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi, Azərbaycanın müstəqilliyinin 105-ci il dönümü və Sankt-Peterburg'un 320 illiyinə həsr olunub. Tədbirdə ümummilli lider Heydər Əliyevin fəaliyyətinə dair film nümayiş olunub. Konsertdə Mariinski teatrının artistləri ilə yanaşı şəhərin milli mədəni birliklərinin üzvləri çıxış ediblər. İkinci Dünya Müharibəsi veteranlarının xor kollektivinin çıxışı maraqla qarşılanıb. Konsert programını 12 minden çok tamaşaçı izleyip. 70-е 80-е годы 20 века Азербайджан стал одной из самых процветающих советских республик.